Salam, Flistok Şirkətlər Qrupuna xoş gəlmisiniz. Bugünkü mövzumuz Hammelmanndır. 1949-cu ildə qurulan şirkət 1955-ci ildə yüksək təzyiqli nasoslar və təmizləmə sistemləri istehsalına başlamaq qərarına gəldi. Hammelmann hidrodinamika sahəsində pioner oldu və bir çox qabaqcıl yeniliklər meydana gətirdi. Hammelmann fərdi problemləri həll etməyə və mövcud həlləri təkmilləşdirməyə çalışaraq yüksək təzyiqli texnologiya məhsullarının beynəlxalq səviyyədə tanınmış istehsalçısına çevrildi. Hammelmann su reaktiv texnologiyası sənaye sahəsində geniş istifadə olunan müxtəlif boru sistemlərinin daxili və xarici təmizliyini təmin edir. Hammelmann su reaktiv texnologiyaları ilə istilik dəyişdirici esenjör borularının daxildən təmizlənməsi, neft-qaz sahələrində istifadə olunan boruların daxildən və xaricdən təmizlənməsi, kimyəvi və aqressiv maddələrin ötürülməsində istifadə olunan boruların daxildən təmizlənməsi, təmiz və çirkab suyun ötürülməsində istifadə olunan boruların daxildən təmizlənməsi, qeyri-qida sənayesində istifadə olunan boruların daxildən və xaricdən təmizlənməsi, qida sənayesində istifadə olunan boruların daxildən effektiv təmizlənməsi mümkündür. Dəniz suyu ilə təmasdan gəmi gövdəsində yaranan pas, yosun, balıq qulağı və digər yığıntılar gəminin sürətinə və yanacaq effektivliyinə ciddi təsir göstərir. Hammelmannın yüksək təzyiqli su reaktiv texnologiyası çirklənmələri effektiv şəkildə təmizləyərək gəminin performansını və yanacaq səmərəliliyini artırır. Hammelmann yüksək təzyiqli su reaktiv texnologiyası pas və çirklənmələri metal səthli zədələmədən təmizləyir, yanacaq sərfiyyatını azaldır. Çən və konteynerlərin içərisində yığılan qalıqlar, yağ, kimyəvi maddələr və digər çirklər həm qida, həm də qeyri-qida sənayesində ciddi problemlərə səbəb olur. Hammelmann yüksək təzyiqli su reaktiv texnologiyası bu çirkləri sürətli və təhlükəsiz şəkildə çənləri zədələmədən təmizləyir. Hammelmann həm qida, həm qeyri-qida sənayesi üçün kimyəvi maddəsiz və ekoloji cəhətdən təmiz həllər təqdim edir. Beton səthlərin codlaşdırılması və hamarlaşdırılması tikinti və sənaye sahələrində vacib proseslərdən biridir. Hammelmann yüksək təzyiqli su reaktiv texnologiyası bu işləri dəqiq və effektiv şəkildə yerinə yetirir. Həm codlaşdırma, həm də hamarlaşdırma prosesini tozsuz və kimyəvi maddəsiz betonun strukturunu zədələmədən keyfiyyətli şəkildə yerinə yetirir. Zamanla sənaye avadanlıqlarında toz, yağ, pas və digər çirklər toplanaraq məhsuldarlığı azaldır və avadanlığın ömrünü qısaldır. Hammelmann yüksək təzyiqli su reaktiv texnologiyaları ilə avadanlıqlarınız həmişə təmiz və işlək vəziyyətdə qalır. Hammelmann mexaniki avadanlıqların, qazan sistemlərinin, kimya və neft sənayesi avadanlıqlarının avtomatlaşdırılmış və effektiv şəkildə kimyəvi maddələrə ehtiyac duymadan ekoloji təmiz üsulla təmizlənməsini yerinə yetirir. Sənaye sahəsində metal, beton, keramika, qranit, mərmər və digər sərt materialların dəqiq kəsilməsi üçün Hammelmann yüksək təzyiqli su reaktiv texnologiyası ən müasir və təhlükəsiz həllərdən biridir. Hammelmann metalsiz və termiksiz, həssas və dəqiq, tozsuz və ekoloji təmizliyi qoruyaraq sərt materialların asan kəsilməsini yerinə yetirir. Turbinlərin və istilik dəyişdiricilərinin effektiv təmizlənməsi, onların uzun ömürlü olması və optimal olması üçün vacibdir. Yüksək təzyiqli su reaktiv texnologiyaları ilə təmizləmə, turbinlər və istilik dəyişdiricilərində yığılan çöküntüləri, daşlaşmış qatları və digər çirklənmələri səthə zərər vermədən aradan qaldıran ekoloji cəhətdən təmiz və təsirli üsuldur. Dəniz platformaları sərt hava şəraitinə, duzlu suyun təsirinə və çirklənməyə məruz qalaraq zamanla paslana və çöküntülərlə örtülə bilər. Hammelmann yüksək təzyiqli su reaktiv texnologiyası pas və duzlu su qalıqlarını zərərsiz şəkildə təmizləyir, korroziyanın qarşısını alaraq metal səthləri qoruyur və kimyəvi maddəsiz ekoloji təmiz üsulla dəniz mühitinə zərər vermədən keyfiyyətli təmizlənməni yerinə yetirir. Sənaye istehsalında detalların pasdan, yağ qalıqlarından və çirklərdən, həmçinin şüşələrin etiketlərdən təmizlənməsi məhsul keyfiyyəti və səmərəlilik üçün vacibdir. Hammelmann yüksək təzyiqli su reaktiv texnologiyası konveyer üsulu ilə sürətli və detallara zərər vermədən təmizlik təmin edir. Binaların fasadları zamanla toz, kir, küf və atmosfer çirkləri ilə örtülərək estetik görünüşünü və dayanıqlığını itirir. Hammelmann yüksək təzyiqli su reaktiv texnologiyası beton, daş, şüşə və metal fasadların səthinə zərər vermədən ekoloji və kimyəvi maddəsiz üsulla boyanın və çirklərinin sürətli və dərin təmizlənməsini yerinə yetirir. Flistok şirkətlər qrupu hidrodinamika sahəsində dünyada pioner olan Hammelmann brendinin Azərbaycandakı rəsmi distributoridir. Flistok, biz sizin işinizin həkimiyik.